tam formalaşmır. Yani məktəb abu havasına vesaire. Yani 4 yaşında məncə düşünürəm hazırlığa getmeyi, 5 yaşında məktəbə getmeyi daha tezdir. Natiq Şəxəliyev kimi bir çox valideynlər övladının erkən, yəni 5 yaşdan məktəbə başlamasını bir mənalı qarşılamır. Hesab edirlər ki, balacalar özləri kimi kiçik dünyalarında uşaqlıqlarını doya-doya yaşamalıdır. 6 yaşında məktəbə getmək daha düzgündür, 5 yaşında da hazırıq. Oynamaq istəyirlər, yayınırlar. 3 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə çox, ondan çox olar, məşğul ola bilmirlər. Uşaqlığın yaşaması istədiyi oyuncaqla, evdə mi, öz hərəkəti ilə, belə vaxtlarıdır. İndi o 6 yaş yaxşı olar ki, uşaq bilsin ki, məktəbə gedir, oxumaq lazımdır, tezdən durmaq lazımdır. Valideynlərin bu cür narahatlığına səbəb isə məktəb yaşının aşağı indirilməsi təklifidir. Belə ki, təhsil naziri zənnimcə 6 yaş gecdir, məktəb yaşının 5-ə qədər azaldılmasına çalışmalıyıq açıqlamasını verib. Bu fikir valideynlərin əksəriyyəti dəstəkləməsə də ekspertlər məsələyə biraz loyal yanaşır. Erkən təhsilə keçməyin mümkünlüyünü, lakin sistemdə bir sıra dəyişikliklərin edilməli olduğunu bildirir. Təhsil müəssisələrində müəllim davranışlarının, müəllim tutumunun münasibətinin şagirdə və təhsilə münasibətinin dəyişməsinin, eyni zamanda dərsliyin bu mənada paralel olaraq dəyişməsinin və kurikulumun eyni şəkildə ahəngdar olaraq o əvvəl qeyd elədiyim dəyişimlərə dəyişməsinin tərəfdarıyam. Əgər sadəcə bunları etmədən 5 yaşa endirsək, o zaman şagirdlər əziyyət çəkəcək, valideynlər əziyyət çəkəcək və biz əslində uşaq hüquqlarına bir mənada zidd hərəkət eləmiş olacaq. Millət vəkili Musa Qasımlı da hesab edir ki, məktəb yaşını aşağı salmaq olar. Amma bu zaman uşaqların fiziki və psixoloji hazırlığı da nəzərə alınmalıdır. Hesab eləyirəm ki, biz gec-tez təhsil yaşını, məktəbli yaşını aşağı salmaq zərurəti qarşısında qalacaq və bu məsələyə mənim düşüncəmə görə getmək olar geniş müzakirələrdən sonra. Çünki həyatın artıq inkişafı başqadır. Bəli, bütün bu fikirlər isə hələ də müzakirə predmentidir. Artıq uşaqların neçə yaşdan məktəbə başlamalarını zaman göstərəcək. Ülviyyə Kamran, Sərxan Daşdəmirov, Rüfət Əliyev, İTV Xəbər.